Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Şahruddin buna görə meydana çıxmırmış Azərbaycan milli komandasının və Qarabağ əyin qapısı Şahruddin Məhəmmədəliyev oktyabrda məşqlərə başlayacaq. Mətbuat az xəbər verir ki, bu barədə report və 30 yaşlı qolkiperin özü məlumat verib. Cari mövsümün əvvəlində Ağdam təmsilçisinə transfer olunan əlcək sahibi məşq sırasında zədələnərək sıradan çıxması barədə danışıb, hər şey yaxşıdır, ağrılarım yoxdur. Sadəcə məşq zamanı əlimdən zədə almışam. İnşallah, oktyabrdan məşqlərə qoşulacağam. Allaha şükürlər olsun ki, bu dəfə əməliyyat olunmadan sağalıram. Qeyd edək ki, Şah Məhəmmədəliyev ötən mövsümü Türkiyə Süper Liqa təmsilçisi Adana Demirspor Əvun heyətində keçirib.